Bugün Azərbaycan təkcə döyüş meydanında, döyüş sahəsində minalarla üzləşmir. Azərbaycan bugün internet resurslarında informasiya minalarından üz-üzədir. Çoxsaylı minalar bizim informasiya məkanımızda da döşənibdir. Və eyni zamanda ideoloji sahədə də çoxsaylı minalar döşənibdir. Mən düşünürəm ki, bugün əslində hər bir Azərbaycan ziyalısı, hər bir sosial şəbəkə fəalı məhz mina təmizləyən funksiyasını yerinə yetirməlidir. Məsələn, biz bir neçə gün bundan əvvəl Gədəbəydə Azərbaycan xalqının birliyinə, bərabərliyinə qarşı döşənmiş bir minanın şahidi olduq və çox sevindirici haldır ki, Azərbaycan dövləti, hörmətli cənab baş nazirin rəhbərliyi altında komissiya yaradıldı. Ekologiya və Təbii Sərvətlər Naziri, hörmətli Muxtar müəllim doğrudan da çox maarifləndirici, izah edici işlər apardı. Yəni bu mənada bəzən biz bu ideoloji minaları, informasiya minalarını təmizləmək üçün doğrudan da dediyimiz kimi bax, bu cür fəaliyyətə ehtiyacımız var. Ona görə də bugün dünyadan çox həyəcanlı xəbərlər gəlir. Bugün doğrudan da bir daha aydın oldu ki, cəmisi bir neçə gün bundan əvvəl operativ qərargah nəyə görə quru sərhədlərinin açılmamasından bağlı qərar qəbul etdi. Görürsünüzmü? Ona görə də mən düşünürəm ki, bütün Azərbaycan xalqının milli enerjisi məhz bu minaların səfərbər olunmasına sərf edilməlidir. İndiki halda isə bu qanun layihəsinə mən səs verəcəm. Təşəkkür edirəm.